7 fevral 2024-cü il. Xalqın zəfər seçkisinin keçirdiyi bugün Azərbaycan dövlətçiliyi tarixində olduqca əlamətdar bir gün kimi yaddaşımıza yazıldı. Müstəqillik tariximizdə ilk dəfə olaraq seçkilər bütün ölkə ərazisini əhatə etdi. Prezident seçkiləri gününü xalqımız böyük ruh yüksəkliyi ilə qarşılayaraq öz konstitusion hüququndan istifadə etdi və müzakirə mövzumuz da budur. Studiyamızın qonağı millət vəkili Aydın Mirzəzadədir. Aydın müəllim, salam, xoş gəlmisiniz. Sabahınız xeyir, xoş gördük. Mən təbrik edirəm sizi, həm də xalqımızı. Bu seçkilər kifayət qədər Azərbaycan xalqının həyatında, ictimai-siyasi vəziyyətdə çox əlamətdar bir günüydü, çox önəmli bir günüydü və biz bu seçkilərdə onu müşahidə etdik ki, Azərbaycan xalqının eyni zamanda seçim mədəniyyəti var və Azərbaycan xalqı öz ölkəsində baş verən ictimai-siyasi hadisəyə münasibət bildirəcək bir xalqdır və məhz məntəqələrin önündəki növbələr də bunu göstərirdi ki, xalq öz seçimini özü etmək istəyir və xalqın lideri də bəllidir. Tamamilə sizinlə razıyam. Düzgün fikirlər söylədiniz. Mən hər bir kəs təbrik edirəm. Hamımızın gözü aydın. Seçkilər sadəcə olaraq dövlət başçısının seçilməsi deyildir. Azərbaycanın növbəti 7 ildə gedəcəyi yolun seçilməsi idi. Bu, cənab prezidentin siyasi xəttinə insanların bir daha fikir bildirilməsi imkanı idi. Və insanlar, seçicilər bir mənalı şəkildə cənab prezidentin siyasi xəttini bəyəndilər. Onun liderliyinin Azərbaycana böyük uğurlar gətirdiyini bir daha vurğuladılar. Dünən seçki məntəqələri səhər tezdəndən insanlarla dolu idi. Hətta fiziki imkanları məhdud olan insanlar hansı ki evlərinə səyyar seçki qutusu gətizdirə bilərdilər. Onlar seçki məntəqəsinə gəlirdilər. Hər hansı bir təzyiqdən, hər hansı bir insanların xüsusi olaraq seçki məntəqəsinə gətirilməsindən söhbət gedə bilməz. Bütün Azərbaycan boyu insanlar mütəşəkkillik nümayiş etdirdilər. Çünki hər bir kəs Azərbaycanın böyük zəfərindən sonra gedəcəyi yolun müəyyənləşdirilməsində öz iştirakını göstərmək istəyirdi. Sizdən tamamilə razıyam ki, bu zəfər seçkisi idi. Bu xüsusi əhəmiyyəti var. Hüquqi cəhətcə bu növbəti prezident seçkisi idi. Amma tarixi cəhətcə artıq bütün Azərbaycan ərazisi boyu seçkilər keçirilirdi. Azərbaycanın artıq işğal altında qalan 1 santimetr də olsun torpağı qalmamışdı. Və Azərbaycan bütün dünyaya öz problemini həll edə bilən bir dövlət olduğunu bir daha nümayiş etdirdi. Bu, böyük bir tarix hadisədir. Hər birimiz bu tarix hadisəni yaşadıq. Demokratik, şəffaf şəkildə seçkilər keçirildi və 7 namizətdən biri, cənab İlham Əliyev, Azərbaycan xalqının növbəti 7 ilə yeni lideri seçildi. Bu münasibətlə onu təbrik edirik, Azərbaycan xalqını təbrik edirik, ümumilikdə Azərbaycanı təbrik edirik. Bu tarixi hadisədir və bu tarixi hadisəni hər bir vətəndaşımız özü yazılmasında şəxsi iştirak etdi. Aydın müəllim, Qarabağ zəfərimizdən danışdınız, Qarabağ qələbəmizdən danışdınız. Biz deyə bilərikmi ki, məntəqələrin önündəki həmin o növbə, həmin o qələbəlik Prezident İlham Əliyevə bir Xankəndi təşəkkürü idi xalqımız tərəfindən, Xocalı təşəkkürü idi, Şuşa təşəkkürü idi. Bunu belə də qiymətləndirə bilərikmi? Əlbəttə, dediklərinizdə həqiqəti var və işğaldan azad olunan ərazilərdə, yaşayış məntəqələrində hətta elələrində var ki, hələ insanlarımız oraya geri qayıtmayıblar, amma orada böyük quruculuq, abadlıq işləri ki, bunların əksəriyyətində seçki məntəqələri yaradılmışdır. Və cənab prezidentin özünün ailə üzvləri ilə birlikdə Xankəndi şəhərində səs verməsi Azərbaycanın öz ərazi bütövlüyünə, öz torpaqlarına bağlılığının bir daha nümayişidir. Çox təəssüf ki, müstəqillik qazananlar, nəinki müstəqillik qazananlar, təqribən 1988-ci ildən Azərbaycan ərazisinin müəyyən bir hissəsi Azərbaycan mərkəzi hakimiyyətinin nəzarət altında deyildi. Azərbaycan xalqı 100 illərdir ki, özünün ərazi bütövlüyü uğrunda, özünün dövlətçilik qüruru uğrunda mübarizə aparırdı. Və çox təəssüf ki, ayrı-ayrı zamanlarda biz buna ya nail ola bilmirdik, ya tam nail ola bilmirdik. Və 1988-ci ildə sanki məqsədli yönlü surətdə Azərbaycana qarşı
bir ermeni islahı yöneldilmişti. Ancak bununla belə Azərbaycan xalqı öz gücünü göstərə bildi. Vətən müharibəsi, sonradan sentyabr hadisələri, bir günlük antiterror əməliyyatları, ərazi bütövlüyümüzü təmin etdik. Separatçılıq bir mənalı şəkildə Azərbaycan ərazisində məhv edildi. Üzərimizə baskılar çox oldu. Diplomatik baskılar, hüquqi baskılar Azərbaycanı öz milli maraqlarına, süveren hüquqlarına zid qərarlar qəbul etməyə məcbur edilən baskılar. Və cənab prezidentimiz vaxtaşırı telekanallara müsahibəsində bunlar barəsində cəmiyyəti məlumatlandırır. Ancaq bununla belə biz gücümüzü göstərə bildik. Açıq deyək, cənab prezident öz gücünü göstərə bildi. Özünün idarəçilik, özünün liderlik xüsusiyyətlərini, xarizmatikliyini göstərə bildi. Çünki o, Azərbaycan xalqının dəstəyini hiss edirdi. Azərbaycan xalqının maraqlarını ifadə edirdi. Milli maraqların həyata keçirilməsinin çox vacib olduğunu, tarixi bir an yaşadığımızı hiss edirdi. Və cənab prezident çıxışlarının birində bildirdi ki, Azərbaycan tarixində heç zaman indiki kimi güclü olmamışdır. Və seçkilərin növbədən kənar keçirilməsinin izahını isə yanvar ayında yerli telekanallara müsahibəsində belə izah etdi ki, zəfərdən sonra Azərbaycan tarixində yeni bir səhifə açılır. Və bu səhifə ilk növbədə prezident seçkiləri ilə başlamalı idi. Və dünənki seçkilər bir daha göstərdi ki, Azərbaycan yeniliklərə hazırdır. Azərbaycan öz müstəqilliyini qorumağa hazırdır. Heç bir dövlətin, heç bir siyasi güc mərkəzinin təsiri altına düşmür və düşə bilməz. İstənilən xarici qüvvə ancaq Azərbaycanla hörmətlə danışa bilər. Azərbaycanın maraqlarına hörmətlə danışa bilər. Və seçicilər dünən cənab İlham Əliyevə ilk növbədə bu mandatı təqdim etdilər. Aydın müəllim, sözünüzə qüvvət vurguladınız ki, Azərbaycanla heç kəs fərqli dildə danışa bilməz və Prezident İlham Əliyevin burada şəxsi nüfuzu var və dünən gecədən etibarən artıq Prezident İlham Əliyevə təbrik məktubları gəlir, zənglər gəlir və Prezidentliyə namizədliyin o lider olması münasibəti ilə ilk olaraq Rəcəb Tayyip Ərdoğandan həm məktub, həm zəng gəldi və daha sonra isə digər ölkələrdən. Təbii ki, bu istiqamətdə bizim qardaş ölkələrimiz, dost ölkələrimiz də var, lakin eyni zamanda bizə qarşı olan ölkələr var. Ermənistanın o haqsız mövqeyini dəstəkləyən ölkələr də var və burada biz eyni zamanda dünya reytingində də kifayət qədər öndəyik və bu seçkilərdən daha da irəliyə getdik. Biz deyə bilərikmi ki, burada eyni zamanda həm ölkənin nüfuzu artdı və bunun da göstəricisi şəxsən Prezident İlham Əliyevin öz nüfuzuydu. Cənab İlham Əliyev tək Azərbaycan siyasətində, dünya siyasətində tanınan fiqurdur. Onun beynəlxalq tədbirlərdə çıxışı, onun beynəlxalq təşkilatlara rəhbərliyi etməsi, onun regionda stabilliyin, inkişafın təmin edilməsi üçün vaxtaşırı irəli sürdüyü təkliflər daima diqqəti cəlb edir. Və dünən ilkin nəticələr ortaya çıxdıqdan sonra bir-birin ardınca Azərbaycan prezidentinə təbriklər gəlir. Yəqin ki, bugün sabah həmin təbriklərin sayı durmadan artacaq. Hətta Azərbaycana qarşı siyasi səlib yürüşü təşkil edən ölkə liderləri də Azərbaycan prezidentini təbrik etməyə, onun qələbəsini qəbul etməyə məcbur olacaqlar. Azərbaycan demokratik bir ölkədir. Azərbaycan seçkilərini şəffaf, qanuna uyğun, hər bir kəsin öz fikrini sərbəst bildirməz şəraitində keçirdi. Və seçki gününə qədər telekanalda gedən debatlar onu göstərdi ki, tamam fərqli mövqe bildirən, tənqid edən namizədlər də var və parlamentdən olan bəzi hallarda radikal müxalifət mövqeyindən çıxış edən namizədlər ilk növbədə öz müxalifətçiliyini bariz şəkildə bütün Azərbaycana yaymaq üçün imkanlar əldə etdilər. Azərbaycan seçicisi öz seçimini etdi. Azərbaycan seçicisi artıq 2020-ci ildə bizim leksikonumuza daxil olmuş dəmir yumruq ifadəsini bu seçkidə xalqın birliyi, xalqın yekdilliyi və tarixi seçim anında bir yerdə olmağı göstərdi.
seçkilər və seçki öncəsi proseslər onu göstərdi ki, cəmiyyətimizdə parçalanma yoxdur. Cəmiyyətimizdə milli birlik var. Cəmiyyətimizdə yekdillik var. Cəmiyyətdə hər bir kəs seçimin onun gələcəyinə nə cür təsir edəcəyini özü üçün yəqin edir. Seçkilər özümüz üçün lazımdır. Demokratiya, insan haqqı özümüz üçün lazımdır. Və biz sübut etdik ki, demokratik seçki keçirdə bilirik. Və bugün Azərbaycanda artıq demokratik seçki keçirmək ənənəsi mədəniyyəti meydana gəldi. Dünən seçki məntəqələrinin birində ailə üzvlərimlə birlikdə səs verdim. İnanırsınızmı, seçki komissiya üzvlərinin hazırlığını çox bəyəndim. Təlimata uyğun olaraq, hər hansı bir çərçivədən kənara çıxmayaraq, seçiciyə hər hansı bir təzyiq göstərmədən, ona sadəcə təlimat qaydalarını izah edərək yönləndirirdilər. Seçki texniki cəhətcə yaxşı təşkil olunmuşdu. Seçki ilə bağlı məlumatlandırma bütün Azərbaycan boyu çox gözəl təşkil olunmuşdu. Xarici ölkələrdə seçki məntəqələrimiz təşkil edilmişdi. Və biz bir daha göstərdik ki, biz demokratik seçki keçirə bilirik. Biz bir ola bilirik. Biz liderimizi seçə bilirik. Aydın bəyim, təşəkkür edirəm. Çox sağ olun həm studiyamıza gəldiyiniz üçün, həm suallarımızı cavablandırdığınız üçün və obyektiv şərhiniz üçün var olun. Qeyd edim ki, bizim müsahibimiz, studiyamızın qonağı millət vəkili Aydın Mirzəzadə idi və biz onunla birlikdə 7 fevral zəfər seçkilərini müzakirə etdik və seçkilərdən əvvəl ölkəmizdə səfərdə olan beynəlxalq müşahidəçi missiyasının exit poll nəticələrini və bu exit pollun nəticələri ilə Mərkəzi Seçki Komissiyasının nəticələrindən demək olar ki, 1-2% fərqi ilə eyni olduğunu vurguladıq və Azərbaycan xalqının necə öz liderinin ətrafında birləşdiyindən danışdıq.